sanki cennete rızvan sanınkidir. Alan cevâre rahmete mannan sanınkidir. Ey nefs-i mutmainne ki merzugun indarab, sen sanki sadr-i mahfeli yaran sanınkidir. Allah yolunda kan veren Allah yanındadır. Kurb-i celâle hazreti canan sanınkidir. Menden zidadı kimseni menden cüda göre tümsüzdü can menimdi sarucan Hüseyin seninkidir. Zikri hafide incimesin teşne leblerür. Bilmeyem başa salıyam seni. Zikri hafide incimesin teşne leblerür. Zikri cəli səvabi də əlan sənünküdür. Rabbim deyib dodaqlarını vurma bir-birə, əsmada hər biri olasan sənünküdür. Hüseynim mannan, mannan demə, tələffüzün müşküldü ləblərə. Ya hafiz ilə, ya nasır mannan sənünküdür. Mannan deme, mannan deme, mannan deme, telaffüze müşküldü leblere. Ya hafiz ile nasır-ı hennan seninkidir. İncür senem vuran yara kalkızma erşe baş. İncür senem vuran yara kalkızma erşe baş. Döndər bu ərşi fərşəşi hər an sənin üçün. Haya dua qurban, ay! Bəh, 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 bəh. Bu şey də ay müzəvidən deyil. Hüseyni mən, sən baxma ərşə, mən baxıram fərşidən sənə. Sən baxma ərşə, mən baxıram fərşidən sənə, qan içrə bu şəmayel ərzan səninkidir. Hay aman, hay aman, hay aman, Həbibi mən, sən baxma arşa. Ərni, ərni deyənlərə özünü yaxşı ver nişan, ərni deyənlərə özünü yaxşı ver nişan. Musa yıxan o pərtəvi taban səninkidir. Qatil əlində xəncərə bax gör cəmalini. Qatil əlində xəncərə bax gör cəmalini. Ərni demə ki, surət-i xuban sənəcək. Ərni demə cəmali, xudanın cəmalinə. Vəchullahi kim pərdəyi pərdə çəşib qan sənəcəkdir. Ver hər kimə verirsən özün qovni cənnəti. Hökmə ilə əhli məhşərə Hüseyn divan səninkidir. Seç bir-bir ağlayanları göndər.